بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وتبيب نفوسنا أبي القاسم المصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Bugün Aşura günüdür ve tarih boyu birbiriyle amansız mücadelede olan hak ve batilin mübarizesinin öz zirvesine çattığı bir gündü. Kerbela'da bugün hak öz güzelliğini, nahak ise öz eybecerliğini tam şekilde ortaya koydu. Kerbela bugün sırf dövüş meydanı değil, iki yaşam felsefesinin tokuştuğu bir yerdi. Kerbela hadisesi menfaatperestliğiyle Allah perestliğin, cahilliğiyle tefekkürün, nadanlıkla besiretin karşı durmasıdır. Kerbela'da bugün karşı karşıya dayanan her iki deste varlık alemini teccüblendirdi. Bir destenin azgınlığı ve nadanlığı, diğer destenin besiret ve fedakarlığı alemi heyrete getirdi. Bu iki desteden biri insanlığın üz qarası, diğeri ise beşeriyetin iftiharıdır. Allah insanları yaradanda meleklere elan eləmişdi. Demişdi ki, inni cailun fil ardı xalife. Elan eləmişdi ki, yeryüzünde özümə xalife yaradıram. Bu sözü Allah deyəndə meleklerin sualıyla karşılaşır. Melekler Allah'tan soruşur. اَتَّجْعَلُ ف۪يهَا مَنْ يُفْسِدُ ف۪يهَا وَيَسْفِكُ الدِّمَا Yer üzünde kan tökən, fesat töreden bir varlık mı yaratmak istiyorsan? Allah cevabında buyurur. اِنِّي اَعْلَمُ مَا لَا تَعْلَمُونَ Deyir, mən bildiğimi siz bilmezsiniz. Mənim bildiğimi siz bilməzsiniz. Mələklər Aşura günü bugün Allah'ın sözünün doğruluğuna şahid oldular. Mələklər insanın bir tərəfini, bir yönünü görürdülər. İnsanın ancaq mənfəətpərəsti yırtıcılıq hislətini görürdülər. Amma Aşura günü o gözəllikləri görəndə insan adlı varlığın Allah'ın xəlifəsi rütbəsinə layiq olduğunu anladılar, başa düşdülər.
Allah göyün hicablarını çəkdi bu gün. Bütün peyğəmbərləri, mələkləri dəvət elədi. Kərbəlanın səhnələrini gördülər. Və Allah bu gün mələkləri içində insanı yaratdığına görə fəxr elədi, iftixar elədi. Baxın görün kimləri yaratmışam. Baxın görün necə insanlar yaratmışam. Aşura günü Kərbəla səhrası bir döyüş düşərgəsi deyil, bir çadır şəhərciydi. İmam Hüseyn əleyhissalam bir çadır şəhərciyinin timsalında ideal cəmiyyət nümunəsini ortaya qoydu. Cəmiyyət necə olar? İmam Hüseyn əleyhissalam bugün ortaya qoydu. Bu cəmiyyətin fərdləri ortaq dəyər ətrafında birləşən insanlardır. Onları birləşdirən Allah vəlisinin vilayətidir. Allahın hüccətinin imamətidir. Onlar könüllü şəkildə, bir daha vurğulamaq istəyirəm ki, könüllü şəkildə bu vilayəti qəbul edən insanlardır. Heç bir məcburiyyət olmadan vilayət ətrafında, imamlarının ətrafında sıx birləşən insanlardır. Və pərvanə kimi Allah vəlisinin başına dolanırlar. Onlar eşqin əsiri olmaqla azadlıq əldə ediblər. Azadlığa çatmağın başqa yolu yoxdur. Azad insan Allahın dostunun eşqinin əsiri olan insandır. Eşqin əsiri olmayan adam azadlıqdan heç bir anlayış ola bilməz. Onları ağılları bu eşqə doğru hidayət eləyib. Ağıl və məntiqlə bu yolu seçiblər. Bugün 21-ci əsrdə yaşayırıq. Amma bəşəriyyət hələ də Kərbəla sakinlərinin təfəkkür tərzinə sahib olmağa ehtiyaclıdır. Bugün ən aktual mövzu dünyada insan haqlarıdır. 21-ci əsrdə insan hələ öz haqlarının davasını eləyərkən Kərbəlada o mücahidlər ən müqəddəs haqlardan biri olan yaşam haqlarını mütləq həqiqətə qurban verdilər. Haqqa qurban verdilər. Onların arasında qəribə bir həmahənglik var. Qəribə bir bağlılıq var. Onlar işarədən bir-birini anlayırlar, başa düşürlər. Onların arasında bir zərrə qədər ixtilaf yoxdur. Çünki onları eşq birləşdirir. Eşq olan yerdə mənfəət olmaz. Mənfəət olmayan yerdə də ixtilaf olmaz. Digər tərəfdə isə say baxımından daha üstün mahiyyət etibarilə cılız bir dəstəni görürük. Zahirən vəhdətdə görünürlər, güya birdirlər. Amma həqiqətdə aralarında bir pərakəndəlik var. Bir dağınıqlıq var. Çünki mənfəət uğrunda heç vaxt insanlar birləşə bilməzlər. Müvəqqəti bir görünə bilərlər, amma vəhdət ola bilməz. Mənfəət insanları birləşdirə bilməz. Hərə bir mənfəətlə bura gəlib Kərbəlaya. Hərəsinə bir şey söz veriblər. Üzr istəyirəm sizdən, itin qabağına sümüyü necə atarsan, onun sorağına gəliblər. Ki hansısa bir mənfəətə çatsınlar. Ona görə də azğınlıqda bir-biri ilə yarışırlar. Kim daha çox mənfəətə çatdı, bir o qədər azğınlıq eləyir. Tarixdə görünməyən cinayətlərə əl attılar. Görünməyən cinayətlərə. İmam Hüseynin ömrünün son anlarıdır. Can verən məqamıdır. Gördü ki, bunlar qadınlara hücum elədilər. O məqamda İmam Hüseyn axırıncı gücünü toplayır, qalxır ayağa, daha doğrusu bir qədər qalxır, onlara baxır, deyir, ey Əbu Sufyanın tabiçiləri, əgər
Allaha və qiyamətə də inanmırsınızsa, heç olmasa azad olun, heç olmasa kişi kimi yaşayın. Axı qadınlara niyə hücum edirsiniz? Onlar cənazələrin üstündən at çapdırmaqdan da çəkinmirlər. Onlar qadına, uşağa baxmayıb zülm eləyirlər. Amma bu tərəfdə İmam Hüseyn əleyhissalam öz fədakar sahabələri ilə sübut edir ki, insan mənfəətdən ibarət deyil. İnsanın uğrunda fəda olacağı ali dəyərlər var. Bu dəyərləri İmam Hüseyn ortaya qoyur və bu dəyərlərdən bir addım belə kənara çıxmır bu mübarizə boyunca. Neçə il danışmışam mən bunu ki, Məhərrəmin əvvəl günlərində İmam Hüseynin qoşunu Yezidin qoşunu tərəfindən mühasirəyə alınır. Onlar təzə çatıblar Kərbəlaya. Susuzdular. İmam Hüseyn öz sahabələrinə əmr eləyir ki, yanınızda nə qədər su varsa verin içsinlər. Deyir, su tuluqlarını paylayırlar öz düşmənlərinə. Biri deyir, titriyir, içə bilmir. Su dağılır. İmam Hüseyn öz əlinə suyun qabını alır və ona su içirdir. Neçə gün sonra balalarının özünün qatillərinə öz əli ilə su verir. Bu, ali dəyərlərin, insani dəyərlərin ən parlaq nümunəsidir. Tarixdə belə bir nümunə görünməyib və bu bizim məktəbimizdir. Bu bizim əqidəmizdir. Ali dəyərlərə sədaqət Kərbəla hadisəsinin özəlliyidir. Kərbəla hadisəsini bizə sevdirən də odur, məhz o xüsusiyyətdir. Hamısı son damla qanına qədər İmam Hüseynin yanında qalıb döyüşürlər. Canlarından keçirlər, hədəflərindən dönmürlər. Abisi ibn-i Şəbib gəlir İmam Hüseynə deyir ki, ağa candan başqa bir şeyim yoxdur, yoxsa onu da verərdim. Canımı verə bilirəm. Candan başqa nəyim olsaydı, onu verərdim. Bağışda ki, bazardığım bu qədərdir. O gün danışdım, çıxır meydana, döyüşçü tələb eləyir, heç kəs cürət eləmir. Onu belə vəziyyəti görəndə zirehi əynindən çıxardır, atır, zirehsiz meydana çıxır. Deyir, gəlin, düşmən deyirsən, dəli olmasan, zirehsiz döyüşə girərlər. Onda deyir, əgər... İmama qarşı, Peyğəmbər oğluna qarşı döyüşə vadar eləyən ağıldırsa sizi, mən bu ağla nifrət eləyirəm. Onda məni dəli hesab eləyin. Bəli, mən elan eləyirəm hər yerə ki, mən Hüseynin divanəsiyəm. Hüseynin eşqi məni dəli eləyib, əgər bu dəlliydisə. Müslim ibn Əvsəcə çox fəzilətli bir kişidir. Bu saatlardır, bilmirəm hansı saatlardır, can verir. Həbib ibn Məzahir gəlib onun başının üstünə. Həbib deyir ki, Müslüm, mən səndən sonra diri qalmayacam. Bilirəm, mən də şəhid olacam. Bilsəydim ki, diri qalacam, deyərdim, vəsiyyəti mənə elə. Amma yenə də bəlkə ürəyində bir sözün olar mənə deməyə. Bir vəsiyyətin olar mənə deməyə. Müslüm can verən halda deyir zəif səslə, səsi də gəlmir, Həbibə zəif səslə, gözü ilə İmam Hüseyn ağanı göstərir, deyir o həzrəti, o ağanı qorumağı sənə vəsiyyət edirəm. Nə qədər can bədənindədir, ona ziyan toxunmasın, yoxsa Peyğəmbərə cavab verə bilməzsən. Son anlarında İmam Hüseyni bir-birinə vəsiyyət edib dünyadan köçürlər. Bir-bir şəhid olurlar və İmam Hüseyn gəlir hamısının başının üstünə, hamısını bir-bir ziyarət eləyir. Nə dəyərli insanlardır, nə dəyərli ömür yaşadılar. Necə qiymətli bir ömürdür, nə xoşbəxt bir sonluqdur ki, başları İmam düz üstündə can verirlər. Hamısı son anlarında nigarandılar. Elədikləri yadlarından çıxıb bir şeydən nigarandılar ki, İmam Hüseyndən soruşurlar, ağa bizdən razı qaldın. Onlar əzadar rütbəsinə ucalıb dünyadan köçürlər. Onlar cənnətə getməklərinə sevinmirlər. Hüseynin qəribliyinə ağlayan halda dünyadan köçürlər. Hüseynin qəribliyinə qəmlənmək, cənnətə getmək sevincini üstələyir. Onlar belə bir mərifətin sahibi olan insanlardır. Bugün dünyanın bu məhəbbəti, bu məktəbi tanımağa ehtiyacı var. Gələcəkdə
qurulacağını arzu elədiyimiz düzənin kiçik nümunəsini İmam Hüseyn Kərbəlada yaratdı. Nə zaman bəşəriyyət Kərbəla şəhidlərinin məntiqini anlayacaq, o zaman xoşbəxt olacaq. Bu nə qədər çəkəcək bilmirəm. Nə zaman insanlıq Kərbəla şəhidlərinin məntiqini başa düşəcəksə, dünya düzələcək. Bugün bura gəlməyimizin mənası və sözümü tamamlayıram. Bugün bura gəlməyimizin mənası budur ki, o çadır şəhərciyində öz xeyməmizi quraq və qoşulaq Kərbəla sakinlərinə. Onların zərgəsinə qoşulaq. Bugün ali dəyər ətrafında birləşməyin ən münasib fürsətidir. Bugün burada oturanları da Kərbəla şəhidləri kimi İmam Hüseyn birləşdirir. İmam Hüseynin eşqi və məhəbbəti birləşdirir. Ona görə də burada oturanlar bir-birinə qardaş və bazıdırlar. Burada oturanların hamısının ayağının tozu təbərrüşdür. Gözə, üzə çəkilməlidir. Çünki sizin hamınız bura dəvət eləyən İmam Hüseynin eşqidir, İmam Hüseynin məhəbbətidir. İmam Hüseynin eşqi bizi birləşdirib və bu birlik əgər doğru birlik olarsa, heç zaman sarsılmaz. Axırda meydanda qalanda fəryad elədi, dedi, həlmin nasirin yansuruni, bir nəfər yoxdur mu mənə kömək eləyə? Sizin bura gəlməyiniz o fəryadın cavabıdır. Gəlmişik, yəni ağa biz, gəldik səni tək qoymayaq. Bugünün Kərbəlasında biz sənin yanındayıq. Sənin sadiq olduğun dəyərləri bölüşürük. Mən sözümü bitirirəm. Təzə söz danışmayacağım. Bu anlarda hamı vidar oza soxuyur. Mən də hər il bunu demişəm. Əvvəlcədən deyirəm ki, təkrar olaraq İmam Hüseynin ən ağırlı anlarıdır ki, İmam Zaman Aleyhisselamın ürəyini parçalayan roza özü deyir ki, sənin bağlarınla vidalaşmalındır. Xeymələrə səs gəldi. Ya Zeynəb, ya Ümmə Kulsum, ya Sükeynəm, aleykünnə minnəs salam, məndən sizə salam olsun. Qadınlar Hüseynin o qəribli səsini eşitdilər. Xanımlar hamısı xeymədən çıxdılar çölə bu səsi eşidən. Ayaq yalın qaçdılar İmam Hüseynə tərəf. Mən danışım, siz gözünüzün önündə canlandırın bu mənzərə. Hamısı aldılar dövrəyə İmam Hüseyni. Son ümidlər meydana gedir. Hüseyn meydana gedir, Hüseyn döyüşə hazırlaşır. Uşaqlar ətəyindən yapışır, atacaq getmə və səndən başqa heç kəsiniz qalmayır. Bizi bu qorxulu çöldə qoyub hara gedirsən, naməhrəmlər arasında, naməhrəmlər arasında. Bilmirəm, ağa necə ayrı olduğumuzlardan, o uşaqlardan. Ayrıldı, getdi, birdən gördü, arxadan bir səs gəlir, məhləm, məhla, yərməz zəhra. Gördü Zeynəbin səsidir. Ay ananın oğlu, ay zəhranın balası, deyən sənə sözüm var. Ağa qayıtdı dala, bacı nə sözüm var? Dedi, orada balalarımın yanında deyənmədim. Anam Zəhra son nəfəsində mənə vəsiyyət elədi. Dedi, elə ki görəcəksən Hüseyn meydana gedir, mənim əvəzindən onun boğazından, boynundan öpərsin. Qardaş, icazə verirsən, anamın vəsiyyəti yerinə getirin. Bazı sarılıb qardaşın boynuna ayrıla bilmir. İmam Hüseyn ağlaya-ağlaya deyir bazı qayıt xeyməyə. Zeynəb ayrılır qardaşına. Ağa minir atına meydana tərəf gedər. İndi də Rüqəyyə uzaqlayıb atın ayaqlarını atılsan, yerə düşsənə sözün var. Ata, apar bizi Mədiniyə, heç xoşum gəlmədi bu çöldə. Bir də kızım qayda bilmərəm. Bir də hər aram elədi. Amma uşaq yanmır ağlayır. Dedi, kızım, sənin bu ağlamağın mənim ürəyimi parçalayır. Nə qədər mən sağam ağlama, hələ qabaqda çox ağlayacaqsan.
Hüseyin Suruni, bu qəlib Hüseyin, adamsız Hüseyin, tək düşmən qabağında dayanıb deyir, bir nəfər yoxdur Peyğəmbər balasına kömək edir. Heç kəsdən səs çıxmadı, bu məqamda üzün dolandırdı şəhid cənazələrinə tərəf. Ay Zuhir, ay Müslim. Əbəlfəz, niyə uzanmışsınız, niyə yatmışsınız? Məyər görmürsüz imamınız qərib qalıb, görmürsüz düşmən çadırlarıma hücum eləyir, qalxın və Peyğəmbər hərəmin müdafiə eləyin. Azğın düşmən hər tərəfdən daş atır, daşlar gəlir dəyir İmam Hüseynin bədəninə. Ya Rəsulallah, gəl Kərbəlaya, gör Hüseynin necə qəribdir, necə adamsızdır. Daş atırlar, daşlardan biri gəldi, dəydi ağanın alnına. Köynəyin qaldırdı alnının qanın silə, hərmələ diz üstə oturdu, yenə o üç şöbəli oxu attı, ox sancıldı ağanın qəlbinə. Qabaqdan çıxartmaq olmadı, çəkdi, arxadan çıxartdı. Onda üz üstə yıxıldı yerə, Bismillah və billah və alə milləti Rəsulillah. Ya Rəsulallah, sənin ümməti və qanım hədiyə olsun. Mən ölürəm, mən şəhid oluram, ümmətün hidayət olsun, ümmətün islah olsun. Bu məqamda İmam Hüseynin sahibsiz atı qayıtdı çadırlara, xeymələrə tərəf. Birinci rüqəyyə gəldi qabağa. Ay atamın atı, atam meydana gedəndə susuz idi, de görüm, onu öldürməmişdən su verdilər yəli o. Xanımlar çıxdılar xeymədən, Zeynəb təllin üstündən qaçdı İmam Hüseynin o yaralı bədəninə tərəf. Hansı məqamda çatdı Zeynəb Hüseynə? O məqam idi ki, Şimir ayağın qoymuşdu İmam Hüseynin sinəsinin üstünə. Xəncəri qoyub ağanın boğazına. Zeynəb gəldi xəncərin bir tərəfindən tutur çəksin. Əlləri kəsildi, qanı qarışdı qardaşının qanına. İmam Sadiq əleyhissalam buyurur ki, bütün peyğəmbərlər bu məqamda gəldi Kərbəlaya. Hüseynin cəddi peyğəmbər, atası Əli, anası Zəhra gəldi. İmam Həsən gəldi, imamlar hamısı gəlib baxır. Peyğəmbər baxır, Zəhra baxır, İmam Həsən baxır. Zeynəb xəncəri Şimrin əlinə almaq istəyir. Hüseyn də hələ ölməyib, şəhid olmayıb. Hüseyn yeganə şəhiddir ki, diridir başın bədənindən ayrılır. Hüseynin gözü baxa-baxa, aşura günüdür bunu deyən İmam Zaman məni bağışlasın. Deyir, qılıncın qılı ilə Zeynəbi vurdu, Zeynəb Hüseynin qabağında yıxıldı yerə. Başın bədənindən ayrılır Hüseynin. Başın bədənindən ayrılanda düşmən qoşunundan səs ucaldı. Allahu Ekber. Bu məqamda bir xanımın da ağlamaq səsi ucaldı. Məzlum bala, məzlum bala. Lənətullah ələl qəvməz zalimin, la xəvlə və la qüvvətə illə billah əl-əliyyil azim. Ey vay susuz əllər dəvlən, qardaşım ey vay. Ey vay susuz əllər dəvlən, qardaşım ey vay. Ey vay baş daldan kəsilən, qardaşım ey vay. Ey vay
ay kəsilən əllər qan libləyindən ey vay dəyəniz şöbəli pey çan kürəyindən Zeynəb gəldi o çıxır yerə Gördü Allah bir yerə o qədər daş töküblər O qədər neyzə paraları töküblər Ey vay bədəni Daşların altda itən ey vay Hüseyin Nərəm Zəhra səni sinəsindən ayırmazdı qardan Hüseyin Nənəmin rah gözündən ay qardan Hüseyin Axı adamın bir çətin gün olanda Evin böylərin çağırar Atasın çağırar Və ya anasın çağırar Zeynəb özgəzi çağırmadı Elə bir yol dedi ya cəddə Ya Rəsulallah Baba gəbi Hüseyinlə bax Göz alimlə nə hala qoyublar Palıvı Baba, baba, baba Haza Hüseyin o ki Mürəmməlum biddima Müqəddəl əzə Atacan, babacan Gəl görün mətnə köşə qoyublar Palıvı Ax, ax, ax Cəfadə şimri dəni Vurdu qunfuzu dalıya Yenə də Fatimə dadə çağırdı Mavlani Amma səndən sualım var Hər ayinə çağıra Zeynəbin kimi vardı Ax, hər ayinə çağıra Zeynəbin kimi vardı Xülasə söz deyirəm Nohə eylə ünvani Həssəslədi hardasan Əbbaz gəl bacın öldü Hüseyin Ah, ah Hüseyin neylədi Ah, istə əlin saldı Yerdən ucalandırdı Ta arxası üstündə Ol nəşi dolandırdı Birdən dedi vay qardaş Aləmlər yandırdı Ucadı ya Hüseyin Ah, ah Hacı buyurdu İmam Hüseynin öz sifarişidir ki mənim axır dəqiqələrimdən mənim axır vidamdan çox oxuyun bir roz biz rozaxanlara İmam Hüseyn ağa xüsusən sifariş eləyib amma o gün bir alimdən eşitdim ki İmam Hüseynin zülcənahi iki yerdə dayanıb getməyib bir o yer idi ki bu günləri istədi gedə meydanə Gördü Zülcənah hərəkət eləmir Dedi Zülcənah nə vaxtın dayanmağıdır Əbəl fəzlim ölüb Qardaşlarım ölüb Əli Əkbərim ölüb Onda gördü o heyvan Belə baxdı yerə Hüseyin can gö keçə bilməm İmam Hüseyin baxanda gördü rüqəyə Belə məcərin sərib yerə Baba gedmə baba Ax, ax, ax Amma müsibət budur Bilmirəm eşitmisən ya yox O zülcənah Bir yerdə də hərəkət eləmədi O yer hansı yerdi Elə ki Əbəl Fəzlin səsi gəldi xeymələrə İmam Hüseyin dayana bilmədi Mindi zülcənahə Gəldi yolda gördü zülcənah Hərəkət eləmir
Zülcənah əbəl vəzlim məli gözlü Zülcənah niyə hərəkət eləmirsən Onda gördü o heyvan Başın saldı aşağı Hüseyin bir bax İmam baxanda gördü Əbəl vəzlin o qələm olan əlləri Yandım Allah Ah Ah imam gördü Əbəl vəzin o kələm olan əllərdi Allah atından əndi yerə Atından əndi O qolları bastı belə bağrına Əbəl vəzlim Ələmdarim Dayı köməksiz qaldım ey Dayı benim zındıyak Amma Eleyküm son saatlerinde Son vaxtlarında Eleyküm Zülcənahın üstünden yıxıldı Kərbəla torpağına Allah gördü o Zülcənah Geldi İmam Hüseyin'in etrafında fırlandı Ağa yani du gedən xeymələrə Hüseyin Zeynəb yolunu gözlür o Hüseyin du gedək Zeynəb yaralarını bağlasın Hüseyinim vay Qəribim vay Sənə qurban olum Ay səsini eşidən hər yerdə mənim Analar, qardaşlar, bazılar Min neçə əl bundan qabaq İmam Hüseyin Ağacı Kərbəlada hazır buyurdu, səslədi. Hər min nasirin yansur, mənə kömək eləyən var. Mənə kömək eləyən var, bir xəbbi xatiri cəddi Rəsulullah. Mənə kömək eləyən var, heç kim səsini çıxarmadı. Sən bir İmam Hüseyinin canı. 2-3 dəqiqə fəqət mənə ləbbik Hüseyin. Səsin səndən istəyirəm, ləbbək Hüseyin And verirəm, qoy İmam Hüseyin görsün ki Min neçə ildən sonra O qədər aşıqları var ki Buradan Bizim şəhərdən Hamı deyir ləbbək Şah Hüseyin Sənə qurban, sağ əlvi qalxız göyə Ucadan üç dəfə denən Ləbbək Şah Hüseyin Aşk ya Allah
Hüseyin kanıyla bir dast namaz ta edeme bu diler azon yaz ta edeme bu diler azon yaz aşığa baktım yaraları ses ver eşkına aşığa baktım yaraları kan verir bir daha aşığa baktım Verir aşığa bak Verir mesud olup azadeler azadesi Mesud olup azadeler azadesi Aşka seçi eşk ola zahadesi Mertlere bak kaldı sefadesi İlgadeyim eşkine ruhudan ol Can verir, yareleri kan verir Verir söz diye düştü Suzan ile Söz diye düştü Dile suzan ile Halvet edip Hazreti Canan ile Halvet edip Hazreti Canan ile Başladı zişrin Labet şan ile Ahle namazı Eledi serafraz Aşığa bak Can verir Yareleri kan verir Aşığa bak Can verir Yareleri kan verir Aşığa bak Can verir Yareleri kan verir Bir de aşığa bak Yareleri kan verir Erzendir Allah Taliben Erzendir Allah Selamen Taliben Kur'i Ali İbni Ali Taliben Ruhi Ubat Niyetemen Taliben Endere Rahmet Kapısın Eyle Aşığa bak Verir ses gelip ey aşık razım benim Ses gelip ey aşık razım benim Fatime'nin oğlu nigarim benim Fatime'nin oğlu nigarim benim Yar ve mi söngülü yarim benim Derdü ve gizletme merem çare saz Aşığa bak can verir yareleri kan verir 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 Aşığa bak Yür aş senin aleme imkan senin Aş senin aleme imkan senin Huru senin Torez van senin Men ederem men ederem Derdü ve derim Van senin Oy seçile Anzara akşam Oğaz aşığa bak Can verin Aşığa bak can verir, yâreleri kan verir. Aşığa bak can verir, yâreleri kan verir. Aşığa bak can verir, yâreleri kan verir.
بده. ای ابن فاطمه ای رهی اشکیده قدم دورم، ای ابن فاطمه ای رهی اشکیده قدم دورم، قالی الری کربلا ملکینا علم دورم، ای مقام امتحان دا امتیاز آلام، ای نماز ازگانیلا دست نماز آلام، یا سار الله حسین حسین، یا سار الله، یا سار الله حسین حسین، یا الله هر یه دسنده، یا حسین حسین، یا سار الله حسین، یا سار الله ستانسی، ای شریعتم پشتوانسی، عرشیدن دوجا آستانسی، قیام و باش ایر چاینات شهید حق قد اقام تسلام، قیام و باش ایر چاینات شهید حق قد اقمت الصلاة، یا سار الله حسین حسین، یا سار الله، یا سار الله حسین حسین، یا هر یه دستان ساس ور حسین، یا سار الله، یا سار الله، یا سار الله، سار الله، سن دیدن خوشم جان فدا الله، گوی مرام آما دین فدا الله، سن دیدن خوشم جان فدا الله، گوی مرام آما دین فنا الله، فدا الوم خط هر قاتلن مسلخی اشکیده قرآن شدی قصد قاتلن مسلخی اشکیده قرآن شدی قصد یادشن یا حسین چسمتن نماز شدی آلم احل دو نماز درش نیدیم دیار آفرین اشکل نماز آفرین دیار آلم احل دو نماز درش Allah'a emanet olun.
Hüseyin ya Saral ya bir daha bundan da güzel ya bir daha bir daha ya Hüseyin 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 Peygamber aşinası Peygamber aşinası Eyvay Hüseyin'im eyvay Eyvay Hüseyin'im eyvay Peygamber aşinası Peygamber aşinası Eyvay Hüseyin'im eyvay Eyvay Hüseyin'im eyvay Bağlanmayan yarası Bağlanmayan yarası Eyvay Hüseyin Eyvay eyvay Hüseyin'im eyvay Eyvay, eyvay Hüseyin Eyvay, eyvay Eyvay Hüseyin Eyvay, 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 eyvay bundan da güzel eyvay Hüseyin'im eyvay indiren ya sarallah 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 Sen sen Kerbela tufan olubdi, kanlı bir meydan olubdi, kanlı
canı bir meydan olubdi. Doğrana nəkbər deyər eyvah Hüseyin, eyvah Hüseyin, Hüseyin can, can sənə qurban Hüseyin, Hüseyin can, can sənə qurban Məhərrəmin gəldi ağaya Hüseyin Məhərrəmin gəldi ağaya Hüseyin Şiələrin geydi qara Ya Hüseyin Şiələrin geydi qara Ya Hüseyin Hüseyin, Hüseyin can, can sənə qurban Hüseyin, Hüseyin can Hüseyin, Hüseyin can Can ey adı güclar, ey hər şey Çəkdi sən nazı və ruhul əmin Çəkdi sən nazı və ruhul əmin Sineye zahra gülsən bir gəlin Sən nə can qaptı səbah Ya Hüseyin, sən nə can qaptı səbah Hüseyin, Hüseyin, ses ver. Can sənə qurban. Hüseyin, Hüseyin, can. Can sənə qurban. Hüseyin, Hüseyin, can. Can sənə qurban. Denən Hüseyin. Ban yağsa gəlib Hüseyin ilə sərbəsər Yağsa gəlib Hüseyin ilə sərbəsər Başın açıb dildən Hüseyin vay deyər Məscid-i mehrabə qara çəkdilər Aləm olub bəzmi əza Ya Hüseyin Aləm olub bəzmi əza Ya Hüseyin Hüseyin, Hüseyin, Hüseyin. Denən Hüseyin, Hüseyin can Can sənə qurban Hüseyin, Hüseyin can Can sənə qurban Fatimiyə cənd
Fatime cennette yüreği dağılır, oğlu Hüseyin'in halına ağlır. Başına bu gemde gara bağılır, dilde nedir ah o ne var ya? Dilde nedir ah o ne var ya Hüseyin? Sen Hüseyin. Can sen ses ver aşkına. Hüseyin Hüseyin can. Hüseyin Hüseyin can. Can il dolanıp mahem gelip, il dolanıp mahem herrem gelip, nauliye eş gehli demadem gelip, destel herhalde gara parçam gelip, mucedüri bahre bela ya Hüseyin, mucedüri bahre bela ya Hüseyin. Hüseyin can sen kurban, Hüseyin Hüseyin can. Eşkına ses ver. Hüseyin Hüseyin can. Hüseyin Hüseyin can. Ey su kenarında susuz can veren, ey su kenarında susuz can veren, canını cananına et şan veren, dinine yetmiş iki kurban veren, ey eliyan ahda vefa ya, ey eliyan ahda vefa ya Hüseyin. Hüseyin Hüseyin can. Bir daha Hüseyin Hüseyin can. Hüseyin Hüseyin can, can sana kurban. Hüseyin Hüseyin can, can sana kurban. Ben rüyamın kalbim yeter. Ben rüyamın altın yer yeter. Olmadara Hüseyin, olmadara Hüseyin can, Hüseyin Hüseyin can. Var yeri Şia sana dilden yana, var yeri Şia sana dilden yana. Tüm bedenin yarası gelmez sana, katlice hicra boyanıp sangana. Ürek yara sine yara ya Hüseyin, ürek yara yara ya Hüseyin. Hüseyin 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 can. Hüseyin Hüseyin can. Can sana kurban. لبیک حسین لبیک ابل فاس لبیک ابل فاس بیداز دلن لبیک حسین لبیک ابل فاس لبیک ابل فاس خبر داره عزاداره vurun
sine vurun başa İmam Ced Zehra bu gül Karabağlar Emir el müminin ağlar Babeyla Emir el müminin ağlar Babeyla Vurun sine Vurun başa Vurun sine Vurun başa İmam geldi Elimizden Babeyla Vurun başa İmam Cedip elimizden Vaveyla İmam Cedip elimizden Vaveyla Rübab değer Esrar aman Rübab değer Yazaram ruhim ey handi ağam Alemin derdine dermandi ağam Yazaram ruhim ey handi ağam Alemin derdine dermandi ağam Yazaram ruhim ey hamdi ağam, alemin derdine derman bir ağam. Yazaram ruhim ey hamdi ağam,
azan saatında dualar tez qəbul olar. Ona görə də hamımız üzü qibliyə diyanaq və mən bir neçə dua eləyim. Sizin aminlərinizə görə Aşura gününün zöhür çağında ümid edirəm inşallah Allah bizi bu gün öz evindən əli boş na ümid qaytarmayacaq. Allahumma inna nes'aluka ve nad'uk bismikal azim el a'zam el a'azz el ecel el ekram ve bil Hüseyni ya Allah. Nəsib eləmə. İmam Hüseyn ağanın həqiqi əzadarlarından qərar ver. Əzali basların qara köynəkləri bizə mübarək elə. Məhərrəm bizə axır məhərrəm qərar vermə. Nə dərdi var, nə hacəti var, dərdin götürüb İmam Hüseyn qapısına gəlir. Sənə and verirəm, Seyyid-i Şühədanın Kərbəlada tökülən nahəq qanına. Bizi öz evindən bugün əli boşuna ümid yola salma. Xəstələrimizə şifa mərhəmət elə, ölənlərimizi qəriqi rəhmət elə, qalanlarımızı haqqa hidayət elə, işğal altında olan Qarabağımızı düşmən tapdağından azad elə, bu torpaqların azadlığı üçün canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə, torpaqlarımızın keşiyində dayanan əskərlərimizi yerin göyün bəlasından hifz elə, kimlər ki bu neçə gündə məndən dua xahiş eləyiblər, istəyiblər onları dua eləyəm, hamısının hacətlərin rəva elə, İzzətun xatirinə izzətimizi əlimizdən alma, İslama, müsəlmanlara bu xalqa xidmət eləyənləri müvəffəq elə, xəyanət eləyənləri zəlil elə, gələn günlərimizi keçən günlərimizdən xeyri elə, ömrümüzün axırınacan bizə halal bir minnət ruzu mərhəmət elə. O möminlər ki, keçən illərdə bizlə bir yerdə əzadarlıq eləyiblər, dünyadan köçüblər, hamısını qəriqi rəhmət elə. İmam-ı zəmanı bizdən razı və xoşnud elə. Ağamızın zuhurun tez elə.